Senatda çoxluqda olan respublikaçıların lideri Mitch McConnell üçün çərşənbə axşamı pis xəbərlər günü idi. Əvvəlcə, Prezident Trumpın təzyiqlərindən sonra Obamacare səhiyyə proqramını ləğv etmək cəhdləri növbəti dəfə boşa çıxdı. Bizim səslərimiz yoxdur. Sonra isə xarici əlaqələrdə aparıcı səs olan Tennessee Respublikaçısı Bob Corker növbəti il təqaüdə çıxacağını elan etdi. Bir neçə saatdan sonra isə McConnell-ın silahdaşı Alabama senatoru Luther Strange partiya daxilində ifrat konservativ populist Ray Moore-a məğlub oldu. Mən inanıram ki, biz Amerikanı böyük edəcəyik. Biz Tanrının hüzurunda olan vahid xalqıq. Fundamental İncil baxışlarına sahib olan Alabama Ali Məhkəməsinin sabiq baş hakimi Moore dekabrda seçildiyi halda respublikaçılar sürpriz kartı ola bilər. O, özünü outsider kimi təqdim edir. Elə bir insan ki, lazım bildiyi halda partiya liderlərinə və establishmentə qarşı çıxsın. Bu, çoxluq lideri Mitch McConnell-a irəliləmək üçün çətinliklər yarada bilər. Moore-un qələbəsi Kapitoliyadakı respublikaçılar üçün xəbərdarlıq atəşi kimi idi. Kongresdə Obamacare kimi vacib məsələlər üzərində qələbələrin əldə edilməməsi indiki kongresmenlərin yenidən seçilməsinə problemə yaratmış olur. Obamacare-ı ləğv edə bilməyən respublikaçıların gündəliyində növbəti vacib məsələ vergi ixtisarıdır. Bu, vergi məcəlləsinə fundamental olaraq yenidən baxılması üçün bizə düşən böyük bir imkandır. Biz iqtisadiyyatın inkişafına və iş yerlərinin artırılmasına nail ola bilərik. Lakin demokratlar etiraz edirlər. Amerikalılar bu fikri bəyənməyəcəklər. Respublikaçıların həmrəyliyi 100 nəfərlik senatda yenidən sınağa çəkiləcək. Onların yalnız 52 üzvü var. Və sən partiya xətti ilə qanun layihəsi təklif edirsənsə, partiyanın hər bir senatorunun səsinə arxayın ola biləcəyinə əmin olmalısan. Vergi islahatı respublikaçı qanunvericilərin növbəti seçkilə getməkdən öncə edə biləcəyi sonuncu böyük addım ola bilər. Bu, partiya dəstəkçiləri qanun etmək üçün çox vacibdir. Respublikaçıların əsas seçiciləri hal-hazırda Trumpun seçiciləridir. Ona görə də respublikaçıların Trumpa təzyiq cəhdlərinə özlərinə qarşı təhqir kimi qiymətləndirirlər. Prezident Trump Obamacare-i ləğv edə bilmədikləri üçün senat respublikaçılarını tənqid etmişdi. Və çox güman ki, vergi islahatları cəhdi də iflasa uğrasa, Trump sakit durmayacaq.